Verilişin baş sponsoru Berga Çayları. Sponsor uzman doktor Önder Tulumbacı. Akşamınız xeyir olsun. Bu hafta özel səhnə layihəsinin qonağı mənim Samira Əli Məryəm. Bugün sizə ən sevdiyim mahnılarımı, köhnə və yeni mahnılarımı sevə-sevə ifa edəcəm. Onlardan birincisi Mən Gəlirəm mahnısı. Musiqisi Sevinç xanım Tağıyevaya, sözləri isə Kübra xanım Kərimliyə aiddir. Buyurun dinləyə bilərsiniz. Xəzər TV-yə baxırsınız, özəl səhnə layihəsi davam edir və sırada ifa edəcəyim mahnı gənc musiqiçinin mənə bəstələdiyi gözəl bir mahnı olacaq. Mahnı adlanır Adrenalin. Mahnının sözlərini
Sevinç xanım Şirin yazıb. Musiqisi də Cəmil Məmmədli aiddir. Çox gəncdir, amma çox istedadlı bir musiqiçi, ifaçıdır. Düşünürəm ki, siz də bəyənəcəksiniz. Xoşuma gəlir məni dəli etmək, istəyi ürək bu şəhərdən getmək. Xəzər TV-dəyik, özəl səhnə layihəsi davam olunmaqdadır və sizə söylədiyim kimi əksər mahnılarımın bəstəkarı Muxtar Abseynovdur və sırada növbəti onun şedevr bir əsəri gəlir, Güzgü adlanır bu mahnı. Sözləri Nurlan Aliyeva məxsusdur, musiqisi də söylədiyim kimi Muxtar Abseynov. Buyurun, dinləyə bilərsiniz. Altyazı M.K.
nişanı nefesinde. Özel səhnə layihəmiz davam edir. İllər öncə bir mahnıya vurulmuşdum və bu mahnı Mətanət xanım İskəndərlinin repertuarından idi. Düşündüm ki, mən də bu mahnını ifa eləmək istəyirəm. Çünki həm musiqisi, həm sözləri mənə çox yaxın olan bir mövzudur deyə. Və həmin mahnaya müraciət elədim. Çox sağ olsun Mətanət xanım. İcazəsini aldım və ifa etdim. Ən əsası həm tamaşaçılar, mənim sənətimi sevən, hörmət edən tamaşaçılarım da bəyəndi. Hər kəs bəyəndi və Mətanət xanım da bəyəndi. Və artıq illərdir ki, mən bu mahnını sevə-sevə ifa edirəm və bir daha bugün özəl səhnə layihəsində ifa eləmək istəyirəm. Da gələ bilmərəm bir saxta
geç kimi zamanın geriye dönesi değil. Geçti öten ömür, gitti hiç kimi zamanım geriye dönesi değil. Sınık gönlüm daha sevmez hiç kimi. Ruhum göllerdedir enesi değil. Sınık gönlüm daha sevmez hiç kimi. Ruhum göllerdedir. Əksər mahnılarımın müəllifi çoxları bilir ki, Muxtar Abseynovdur. Yəni, hər zaman onun repertuarına, onun bəstəsinə, belə deyək də, müraciət edirəm. Sevə-sevə müraciət edirəm. Və onun hər bəstələdiyi bizlər üçün, təkcə mənim üçün yox, bizlər üçün, ifaçılar üçün bəstələdiyi mahnı hər zaman hit olur. Sırada bir gözəl mahnı ifadəmək istəyərdim. Əsl indi zamanın uyğun olan bir mahnıdır. Vəfasız həyat. Musiqisi də, sözləri də Muxtar Abseynovə aiddir. Dinləyə bilərsiniz.
Bir daha axşamınız xeyir olsun, dəyərli olan tamaşaçılarımız. Xəzər TV-dəyik və özəl səhnə layihəsi davam olunmaqdadır. Ən gözəl mahnılar sizlər üçün səslənir. Növbəti ifa edəcəyi mahnı Gizli Eşq adlanır. Musiqisi Sevinç xanım Tağıyevaya məxsusdur. Sözlərini isə Sevinç xanım Şirin yazıb. Bu mahnı da illərdir sevilir və bu mahnını da sevə-sevə illərdir sizlər üçün ifa edirəm. Necə ki, indi ifa edəcəm.
Dəyərli olan tamaşaçılar, özəl səhnə layihəsinin sonuna gəlib çatdıq. Düşünürəm ki, hər bir ifa edəcəyim mahnı ürəyinizcə oldu. Çünki bu mahnılara illərdir ki, bütün ürəyimi, istərimi həsr edirəm. Xüsusilə özəl mediyada dərin təşəkkürümü bildirirəm, var olasınız. Sonda isə yeni mahnılarımdan da biri olan Labirint mahnı sizlə şimdi ifadə etmək istəyərdim. Musiqisi yenidən Muxtar Hüseynova aiddir, sözləri isə Tofiq Sədrəddinə. Sizə gözəl istirahat arzu edirəm və bir daha məni dinlədiyiniz üçün sizə xüsusi təşəkkür edirəm. İşin baş sponsoru Berga Çayları. Sponsor uzman doktor Önder Tulumbacı. Özel sahne.